Vallahi ben de tehlikeli durur arkasından bura görünür. Bəs necə eləyirsiniz bu ata beləndən inirsiniz? Qorxa qorxa ne var? Elə şey ne qırır bizi burada? Neyə görə qırır? Xocalı birine mi salacaq? Şəkil çəkim ne arayacaqsın? Burada rayonuna gələn olanda açma olmur. Elə ki buradan çıxıb gedəndən sonra başlayırlar. İndi buna haqqı hesab başa düşür. Kendi başına qaysın oradan oraya atır. Bir yerdə toçkası var. Su bırakılaşan yer üçcə yer. Bir. İkisi de ardadır. Üçcə yerden de suyumuza. Bu kadar ekme, bu başına. Bu kadar ahaliye. Bütün görüp göreceğimiz olduk. Yeri gelende bak o ermeninin akar. Suyundan da kaynadı içeri. Ben ağarım. Kulağımız berbat halda. Yakşı bakmıyorlar. Hamsı da gelir. Hamsını boş ümitlerdi. Verirler buradan da dala kaydı. Müracaat edilmişiz mi? Müracaat edilmişiz. 100 defa müracaat edilmişiz. Bak buraya da gelip hamsını da gelsin takaz da edilebilir. Kesen bak onu da. Kelleye bir paydalı yasası. Bu sancadır. Bu erməni postudur. Buradan atarlar da sizə. Postayanla. Burada ona nə qədər məsafə var? Buradan oraya mı? Kəndin başından oraya 200 metrə. Rahat ata bilirlər də. Ha. Gündəlik yatırlar. İmkan vermirlər. Məsələ odur. Bizə kömək lazımdır. Ordumuz yaxşı yerindədir. Nizamdır. Heç bir kömək lazımdır. Nə kömək lazımdır sizə? Ne bileyim birden baskın zadılar, ordu biraz çok olsa yaxşıdır. Özünüz ümumiyyətlə təhlükəsiz yerdə hissedirsiniz, korunmuş kimi hissedirsiniz, yoxsa deyirsiniz ki bir şey olsa mənə gəlib çatmayacaq. Yok, biz vayenimizə güvenirik, yaxşıdır o barədə. Ona göre burada dururuz, yoxsa burada durmaq mı var? Halle kardeş! Tazı'da biz üç ayrım. Bura ermənin postlarından ateş açırlar. Sakinlər hərəsi bir tərəfdə güdənə gizlənməyə çalışır. Biz də həmçinin.